Qadın Parkinson xəstələrindən gələn qoxunu hiss edə bilir. Şotlandiyada yaşayan həkim Joy Milne yoldaşı evə gələn zaman ondan qəribə bir qoxunun gəldiyini deyib və ona bildirib ki, duş alsın. Lakin qoxu daha da kəskinləşməyə başlayıb. Zaman keçdikcə müəyyən olub ki, bu qoxunu qadından başqa heç kim ala bilmir. 12 il sonra yoldaşı Parkinson müayinəsi alan zaman bu xəstəlikdən əziyyət çəkən digər xəstələrdən də o qoxunun gəldiyini hiss edib. Bununla da Joy anlayıb ki, bu xəstəlik qoxusunu hiss edir. Joy-un bu özəl bacarığını alimlər araşdırmağa başlayıb və Parkinson xəstəliyi ilə bağlı dəridə ifraz olunan molekulları süni intellekt köməyi ilə müəyyən etməyi öyrənib.